Sağ olun dostlar ve değerli izleyiciler. Yeni bir saati takdim etmek isterdim sizlere. Burada 14 günlük pulsuz olarak bu saytdan istifadə edə bilərsiniz. Əslində mən bu saytı həqiqətən çox bəyəndim. Sadəcə pullu bir saytdır, amma ki burada qiymətlərlə də tanış olmaq olar. Görə qiymətlərin nə qədədir. Məsələn, o baha da əslində. Çünki necə deyim, 4 dərs, yəni ümumi olaraq Azərbaycan sferasına görə çox bahalıdır. Amma ki mən özüm bunu pulsuz variantını, pulsuz yəni hissəsini çox bəyənirəm. Məsələn, burada hər hansı bir bölməyə daxil olursunuz, bunun dinləməsi var, bunun transkripti var. Yəni müəyyən 14 gün ərzində siz buradan pulsuz olaraq, necə deyim, dərslər əldə edə bilərsiniz. Tamam mı? Yəni orada mən indi qeydiyyatdan keçmişəm, amma siz məsələn burada öz dərslərinizi də qeydiyyat edə bilərsiniz. Burada mən canlı dərslə qoşulmaq istədim, amma baxdım ki canlı dərsləri həqiqətən puludur və gərək pul ödəyəsən. Yəni indi əsas məsələ nədir burada? Əsas məsələ ondan ibarət ki, daxil olanda siz başqa dili seçə bilərsiniz. Mən indi burada alman dilini seçmişəm, amma siz istədiyiniz bir dili seçirsiniz və necə deyərlər, rahat şəkildə başlayırsınız və özünüzü inkişaf elətdirirsiniz. Burada mən daxil olandan sonra öz kurslarınız bölməsinə daxil olun və burada necə deyərlər, pulsuz olaraq ilk kursu sizə təqdim edir. Vokabulary verir, yazı praktikası verir və s. və s. Ən azından başlanğıc üçün çox da pis deyil. Yəni, deyərdim ki, yaxşıdır.